Ayşe'nin tehlikeli kemerlerini bağlayın, oturacağın bulunu indirin. Arka hissesi şalın vezinde saxlayın, siyasi masaları bağlayın ve el çantalarınızın karşınızdaki oturacağın altında veya bagaj yerinde yerleştirdiğini yoklayın. Sizden çıkış mərhəli şeklinde teşkil olacak. Bu sözden xayiş edirik, koruyucu kemerleri bağlayın. Bu bilen, çıxan international airport shuttle. Please hold over your table, ensure the vacuum is in the presence of the armrest, and leave the aircraft for the instructions on the side of them. Please switch all electronic devices to the AML that you were safely past the gate. The temperature maximum is 137 Celsius degrees. Thank you for your attention. Xanımlar və cənablar, Naxçıvan Beynəlxalq Hava Limanına xoş gəlmişsiniz.
Havanın hərarəti 37 dərəcə Selsidir. Təhlükəsizlik üçün sizdən xahiş edirik. Kapitan qoruyucu kəmərləri bağlayın, şapkanı söndürənə qədər yerlərinizdə əyləşin və qoruyucu kəmərləri bağlı saxlayın. Oturacağınızı nəzərdən keçirin, şəxsi əşyalarınızı havaya qoyun. The temperature is +20°C.